Ay da taleyinə uzaqdan baxdı. Çaldığın havalar yandırıb yaxdı yaslı gəlinləri, yaslı qızları. Ahından əridi dağların qarı. Sən ömrün uzunu çəkildin dara, baxıb şeir dedin göy yaylaqlara. Ağladı dərdinlə güllər, çiçəklər, dumanlı dağlardan əsən küləklər qurtuluş günündən vermədi müjdə. Haqqı söylədilər hər zaman üzdə. Bükdü qamətini ahlar, amanlar, göylərə sığmayan ağır zamanlar. Adına insanlar məcnundur dedi. Yoxsullar qazanıb varlılar yedi. Bağladın meylini telli bir saza, o zərif simlərə söz yaza yaza, obalar dolaşıb oymaqlar açdın, sonsuz üfüqlərə hər gün yol açdın.